əzizən şancım, minyoni şancım. Başa düşdünüz? Heç özüm də bilmədim nə dedim. Amma bircə onu bilirəm ki, teleməkanın ən baxımlı, ən keyfiyyətli, ən ləziz, ən dadlı, ən duzlu və ən pozitiv mətbəx verilişi nuş olsun artıq. Efirdədir. Həftəniz uğurlu olsun. Yepyeni bir həftəyə başlayırıq. Yeni dadlarla, yeni ləzzətlərlə, yeni yeməklərlə birlikdə nuş olsun yenə də qarşınızdadır. Bu gün də sizin istəyinizlə sizin üçün fərqli bir yemək hazırlayırıq. Bu yeməyi çox xanımlar sevir. Çox xanımlar sevir. Instagram səhifəsindən bizi izləyənlər artıq bilirlər ki, nuş olsun mətbəxində bu gün nə hazırlanacaq. Fazil, xoş gördük. Xoş gəlmisən. Bugün bax bizim qonağımız var, Fazil usta. Fazil bizim üçün nə hazırlayacaq? Sushi. Sushi. Rollar. Çox dadlı bir rollar. Fərqli rollar olacaq bu gün, sushi. Və Fazil deyir ki, mən elə bir sushilər hazırlayıram ki, o sushilərdən heç vaxt heç kəs yeməyib heç yerdə. Buyurub da da bilərsiniz. İndi baxacaq. Fazil, gəl bax belə eləyək. Biz hər bir şeyi, bax, bura çox suşimenlər gəlib, suşiləri hazırlayıblar və hər biri tez-tez tap-tap-tap-tap doğradılar, yıxdılar, bükdülər və qoyurlar bir kənara. Biz indi onun hər birini sakit-sakit, tələsmədən, aram-aram hər birini izah edərək bunları hazırlayacaq. Bəli? Bəli, bəli. Getdik. Deməli, birinci başlayırıq, bax, bu nədir? Hər birinin adı ilə izləyicilərimiz üçün tam aydın olsun deyək. Noridir, dəniz yosunu. Adın noridir, preslənmiş dəniz yosunudur, preslənmiş dəniz yosunudur. Bunu qoyuruq taxtanın üstünə. Sonra başlayırıq onun düyülərindən. Bax, burada rəngarəng düyülər var. Mən hələ görməmişəm ki, kimsə rəngarəng düyülərdən suşunu eləsin. Biz yeni menyumuza yeni set daxil edəcəyik. Göy qurşağı adlı. Göy qurşağı adlı. İlk dəfə... Nuş olsun. Sizin nuş olsunlar. Və ilk dəfə nuş olsun mətbəxində göy qurşağı suşisi hazırlanacaq. Bu ümumiyyətlə Respublikada yoxdur. Heç kəs bunu hazırlamayıb. Və göy qurşağı suşini hazırlamaq üçün bizə nə lazımdır? Günlərə yuxarıdan deyir ki, o necə eləyib ki, onlar rəngbərəng olub? Pişivoy kraska. Aha, deməli, pişmə rənglərindən, pişmə boyalarından istifadə eləyirik. Sadəcə... Ziyanı var bunun orqanizm üçün? Ümumiyyətlə, suşi ilə nəsə bir reaksiyası var bunların? Xeyr. Heç bir reaksiyası yoxdur, heç bir qorxusu da yoxdur. Bəli. Düyləri necə bişiririk, Fazil? Düyləri aparatda bişiririk. Amma evdə xanımlar necə bişirə bilər? Düyünü çox yumaq lazımdır, təmiz olsun. Aha. Yapon düyüsü kraxmalı çox olur. Onun bir adı var, o düyünü. Yapon düyüsün, bəli. Nişiki. Nişiki. Nişiki, şinaki. Nişiki. Bələ, yazırsan bir yerə. Gələn dəfə gələndə yazırsan. Nişiki. Yaxşı. Nişiki yazırsan, nişiki düyüsündən alırsan, biz ondan qəşən suş hazırlayırıq. Nişiki düyüsünü aldıq, onu qəşən yuruq. Sən başla yavaş-yavaş bunları eləməyə. Qəşən onu yuruq. Yuyandan sonra nə inirik? Yuyandan sonra qoyuruq qurumağa. Suyu axmağa. Aha, aş üzərində saxlayırıq onu. Bəli. Açısında saxlayırıq, onun suyu bir bağlıca süzülsün və qəşəng, mən sənə üçün, qəşəng, gördüm, bax, yağ istəyirsən. Ürəyimdən keçdi ki, sənə bir dənə qəşəng bir yağ verim ki, bu yağda ki, bax, necə sən deyirsən, Respublikada mənim babu suşimdən yoxdur. Mən də deyirəm ki, bizim bax bu möcüzədən Respublikada yoxdur. Buna tayı bərabər yoxdur, buna çatan ikinci bir yağ yoxdur. Bax, verirəm sənə bundan istifadə elə və bizim baş sponsorumuz möcüzə yağlarından danışmaq istəyirəm. A-Y vitaminləri ilə zəngin olan, yeməklərə fərqli ləzzət, fərqli dad gətirən, möcüzəvi dadda yeməklərimizi hazırlayan, ekskluziv rəngdə yeməklərin özəlliyini saxlayaraq, yeməklərin öz dadını, öz ləzzətini saxlayaraq, həm də ora kəri ləzzətini gətirən bizim baş sponsorumuz möcüzə yağlarıdır ki, hər zaman bunlardan istifadə edirik və hər zaman da bunlardan razı qalırıq. Təşəkkürlər bizim baş sponsorumuz möcüzəyə. Bizim özəl bir sponsorumuz var. Özəl sponsorumuzdakı Özgür Şefdir. Sponsor deməzdim, bizim dostumuz var ki, hər zaman bizimlədir. Biz ürəyimiz ət yeməyi istəyəndə, restoranda oturub rahat dincəlmək istəyəndə
Üst duruq birbaşa Özgür şefə. Özgür şef möhtəşəm ət yeməklərini özünə məxsus bişirmə üsulları ilə Türkiyənin bir çox şəhərlərində olduğu kimi artıq Bakıda da öz məkanında təqdim edir. Restoranın ən əhəmiyyətli xüsusiyyəti buradakı bütün məhsulların qatqısız olmasındadır. Buradakı steyklər, sucuklar və köftələr nə az nə çox 28 gün xüsusi texnologiya ilə bəslənmiş ətdən hazırlanır. Özgür şefin məkanı da Özgür şefin əlindən bu bənzərsiz ləzzətləri dadmaq və səmimi bir xidmət, isti bir mühit üçün gəlin qonağımız olun. Ünvan Bakı şəhəri Nobel prospekti 15-dir. Megafon AVM-in 2-ci mərtəbəsində. Telefon nömrələri 050-335-1000. Təşəkkürlər Özgür şefə. Təşəkkürlər Oba Marketə. Oba Marketdəki bütün məhsullar yüksək keyfiyyətdə, aşağı qiymətə satışa buraxılır. Oba Market artıq 2016-cı ildən etibarən fəaliyyət göstərir və yeganə və ilk belə bir marketdir ki, bu marketdə hər məhsul tam öz qiymətinə, ən ucuz qiymətə, yüksək keyfiyyətdə satışa buraxılır. Yüksək endirim modelini Azərbaycanda ilk olaraq tətbiq edən Oba Marketin 700-ə qədər gündəlik tələbat məhsullarını istehlakçılara təqdim edir və hər bir istehlakçısı da ondan razı qalır. Təşəkkürlər Oba Marketə. Təşəkkürlər bizim ləzzət toyuqlarına. Adından da məlum olduğu kimi ləzzətli, dadlı bir toyuqlar var ki, o da ləzzət toyuqlardır. Naxçıvan istehsalı olan, xüsusi nəzarətlə bəslənən, bax bu toyuqlardan hazırlanan çığırtma da, pulovlar da, şorba da hər yeməyimiz fərqli ləzzətdə, fərqli dadda olacaq. Çünki bu toyuqlar əsl ev toyuğu, kənd toyuğudur. Və bu toyuqların hər bir hissəsini ayrı-ayrılıqda qablaşdırma şəklində marketlərdən əldə edə bilərsiniz. Hansı marketlərdən? Bax, deyirəm indi sizin üçün. Deməli, Favorit, Araz və Spar supermarketlərindən. Təşəkkürlər ləzzət toyuqları. Gedirik evə. Soyuducunu açırıq, heç nə yoxdur. Var əslində, sadəcə hazır yemək yoxdur. Hazır yemək yoxdur, onda nə inirik? Ay, sağ ol İslam. Bizim tarlanın qəşən bankasını açırıq. Orada doğranmış, soyulmuş pomidorlar var. O pomidorları boşaldırıq tavaya. Qəşən ləzzəti, dadı özündə. Elə onun ətri gələndə... Bilirsən ki, necə İslam? Bişirim, baş üstə İslam. Mənim gözüm üstə. Bax, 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 bax. Sənin xətinə. Elə bax, sənin sözünlə. Bax, mən bunu açıram. İyul ayı, Pirşağı bağları, Avqust, Novxanı bağları, o pomidorun ətri, pomidor, çörək, pendir, göyərti. Başlayıram, bax bundan mən birazdan sizin üçün qəşəng bir pomidor yumurta hazırlayacağım. Təşəkkürlər bizim tarlaya. Təşəkkürlər Fayda Tikiş Kampaniyası, Cəlil müəllim başda olmaqla bütün Fayda Tikiş Kampaniyasına təşəkkür edirəm. Bax, bu özəl dizaynlar üçün Gülə xanıma təşəkkür edirəm. Getdim uniformaları götürməyə ki, hamısı mənə dar gəldi. Nə az, nə çox, düz 5 kilogram kökəlmişim. Amma faydanın əlində bu su içim kimi bir işdir və rahatlıqla mənim üçün düzəldəcəklər. Yepyeni formalarla, uniformalarla qarşınızda olacam yenə də. Günləri, sabahdan söz verirəm. Sabahdan yox, elə bax bugündən. Bugündən mən artıq pəhrizdəyəm. Şirniyyatlara və çörəklərə, un məmulatlarına yox deyirəm. İki ingridiyentə yox deyirəm və pəhriz öz qaydasında olur. Bəli, bəli, günləri, bəli. Və keçirik bizim suşimizə. Əvvələ istədim, hal-hazırda Enjoy restoranımızda olan əjdaha setini düzəldim sizin üçün. Əjdaha seti? Daha sonra yeni göy qursağı setinə keçəlik. Pələng seti var sizdə? Ya, gələcəkdə olacaq inşallah. İnşallah. Deməli, bu nə idi bu setin adı? Əjdaha. Əjdaha sən, çünki mən bilmir, ora məndən başqa hamı gedib, bütün Xəzər gedib məndən başqa. Mən də bu yaxında gedəcəm, mütləq gedəcəm. Mütləq və mütləq, bax, mən gələcəm orada. Mən bilim ki, hansı suşisindən də adı nə idi, nə sifariş edəcəm orada. Əjdaha suşisində nə var? Red Dragon, qırmızı əjdaha. Aha.
Green Dragon, yaşıl əjdaha. Black Dragon, yaşıl, qara əjdaha. Qara əjdaha. Hə, bunlar hamısı tüyüsünə görə də fərqli-fərqli olur, yoxsa necə? İçinə görə, görüşünə görə, tərkibinə İçinə görə, tərkibinə və görünüşünə görə. Bunlar necə hazırlanır? Bir dənə bunlardan danışaq. Deməli, dəniz yosununu üstünə preslədik, üstünə və altına presləyirik düyünü. Düyünü. Hə, ancaq altına. Hı-hı, aha. Yalnız alt tərəfdən, amma biraz boşluq qalır. Bu boşluğu niyə saxlayırıq? İçində olan şey bükmək rahat olsun. Doğrayandan sonra da açılmasın. Aha, dağılmasın. Bəli. Yəni götürəndə də rahatçılıq olsun. Deməli, düyünü preslədik dəniz yosunun üzərinə. İndi yığılma qaydası necədir və içərisində nələr gedir? Dəyərli izləyicilər, vərəqinizi, qələminizi hazır edin və bax burdakı ardıcıllığı İçərisində necə yığılır, bunların hamısını bir-bir özünüzdə qeyd edin ki, evdə də rahatlıqla bunu hazırlayasınız. Biz bunları sizin üçün burada hazırlayırıq ki, sizin üçün də evdə istədiyiniz yeməyi ev şəraitində rahat hazırlamağa asan olsun. Deməli, bu nədir? Filadelfiya pendiri. Filadelfiya pendiri. Bizim menyumuzda olan rolların Hər birinə Filadelfiya pendiri və xiyarın qabıq hissəsi daxildir. Niyə qabıq hissəsi? İçərisində olmaz? Xeyr. Yəni, su salar içərisində. Bəli. Aha, deməli... Yosuna da su dəyəndə yayılır. Aa, açılır. Bəli. Hə. Yosuna, deməli, su dəydiyi zaman yosunda bir balaca rəngin qarışması. Öz... Rəngin yox, öz rəngini. Öz effektini itirir. Öz effektini itirir. Həm də burada da Filadelfiya pendiridir. Filadelfiya pendiri yayılan yağlı pendirdir. Krem kimi pendirdir. Bunun başqa bir növü də var. Filadelfiya biraz bahadır. Kremetdir. Ola bilər. Hə? Xoxland kremetdir. Yayılan pendirlərdən, bax, indi o adını deyə bilmərəm reklam baxımından. Amma ki, bax, belə yaşıl qablarda olur. Pənən yordan tez onun adını da deyir. Hamısı yadında qalır. Deməli, yaşıl qabda olur. Yayılan yağlı pendir olur, krem pendir olur. Sakitcə deyin. Rasta. Eşit. İzləyicilərimiz eşit, mən sizə sonra deyərəm. Bax, o pendirdən də istifadə edə bilərsiniz. Deməli, pendir qoyduq içərisində, sonra xiyarın yalnız qabıq hissəsindən uzun-uzun doğruyuruq. Bu nədir? Deməli, bu qırmızı əjdaha olacaq. Qırmızı əjdahanın. Onun içinə tempurada pişmiş krevetka gedir. Tempurada pişmiş krevetka. Tempura necə hazırlayırlar? Tempura belə... Rahat yolu. Mən icazə versəm, mən onu deyirəm. Belə özünü də cəldə bilərsiniz. Necə cəldmək olar ev şəraitində? Un, qazlı su. Un, yumurta, su. Qazlı suya heç ehtiyac yoxdur. Aha. Biraz da duz. Biraz da duz. Öz dadınıza uyğun. Ağızdadır. Rahatlığına bax evdə, çünki ola bilər də düzdür ya, əgər siz getmişsinizsə suji üçün bunun məhsullarını almağa, orada 100% onun tempura üçün hazırlanmış belə paraşok kimi olur. Onu, bəli. Hə, onu olur, hazır satışda var. Amma evdə özünüz də hazırlaya bilərsiniz. Onun artıq yumurtası da içində daxildir, duzu da. Yumurtası hər bir, bütün ingredientləri içərisində artıq var, rahatlıqla onu istifadə edə bilərik. Bir də Fazil, ton balığı ilə suşilər olur. Bax, onu soruşurlar, bir dənə onu da deyərdik reseptini. Onun içərisində nə olur, hansı ingridiyyətlər olur? Ton balığının? Bəli, bəli, bəli. Ton balığı ilə olan suşini. Əslində, suşini elə bir qayda yoxdur ki, ton balığı ilə olan hansısa bir rolun içində nəsə daxil olmalıdır. Bu, əslində zövqə uyğun bir şeydir. Dada uyğun, zövqə uyğun. Və suşiyə uyğun nə istəsəz yığa bilərsiniz. Sadəcə, biraz da fikir vermək lazımdır ki, deməli, üstü bunun krevetka olursa, için axır krevetka eləmək bir mənası yox. Ona görə fərqli bir şey daha da bilər. Və suşi hazırdır, biz keçirik. Bəh, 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 pomidoru bax, əlavə elədim tavaya.
biraz qəşəng bir balaca suyu çəkilsin. Bura əlavə edəcəm möcüzə yağından duzu. Ətri çox gözəldir. Duzunu da əlavə edirəm və yumurta qəşəng qoyuruq kənarda bişir. Yumurtanın əsas bir özəlliyi var ki, daha doğrusu pomidor yumurtanı. Bişirəndə bunun üstünə qapaq qoyursam, qapağı qoydum və qoyursam bir kənarda, o öz buxarında bişməlidir. Öz buxarında bişəndə daha gözəl olur. Deməli, suşilərimiz hazırdır. Bir suşimiz neynəndə bir-bir ingredientləri deyirik. Qaraj daha rolun içinə gedir tempurada pişmiş krivetka. Aha. Pendir, xiyarın qabığı. Üstü isə ilan balığı. Üstündə də ilan balığıdır, qızarmış şəkildə. Bəli. Aha. O birisi hissə verilmiş şəkildə. Hissə verilmiş şəkildə. O biri nədir? Salmon balığıdır, tempurada pişmiş. Aha. Krem pendirdir. Üstü isə avokado olacaq, Yapon mayonesi və tabiko. Avokado, Yapon mayonesi, Yapon mayonesi? Bəli. Doğrudan. Bəli. Yapon mayonesi necə olur? Ya onun ofislərdən fərqi nədir? Hansıdır o? Dadı. Budur. Bəli. Dadına baxın, nə olur. Biraz bunu kəsək. Mənə maraqlı gəldi ya. Yapon mayonesinin dadı. Qəşəng dadı var. Amma bunda əvəz olunmaz dadı var. Hə. Bütün çox qəşəng dadı var. Bütün dünya axtarır, hələ də tapa bilməyib onu dadı. Doğrudan? Bəli, düzəltmək üçün. Hə, nə düzəldirlər onun üçün, hə? İçərisində nə əlavə eləyirlər, necə olur? Hə. Təxminən onun içərisində nə var? Amma mən tuturam ki, orada 100% soya var. Soya var. 100% var soya. 100% orada ədviyyatlar var. Bütün dünya axtarır Yapon mayonesinin reseptini. Amma hələ ki... Mən onlara verərəm. Tapıb cəldən... Mən onlara deyərəm onun reseptini. Hə, deməli, bunun necədədir? Sadə suşi düyüsünü qəşən bişirəndən sonra onu presləyirsiniz dəniz yosununu, preslənmiş dəniz yosununun üzərinə. Dəniz yosunu üstə, düyü isə altda olmaq şərti ilə. Bunun içinə qoyursunuz pendir, Philadelphia pendiri. Sonra nazik doğranmış xiyar, təzə xiyar, yalnız qabıq hissəsi. Bir də ki, tempurada bişirilmiş qızıl balıq. Onun içərisinə qoyursunuz, bunu qəşən bükürsünüz. Bükəndən sonra üstünə qızardılmış ilan balığını qoyursunuz. İlan balığını da dəniz yosunu ilə... Hissə verilmiş ilan balığı. Hissə verilmiş ilan balığı. Hissə verilmiş, yoxsa qızarılmış? Hissə verilmiş. Hissə verilmiş, aha. Hissə verilmiş ilan balığından qoyursunuz. Onun üzərinə dəniz yosundan, bax, belə qəşən zolaq kimi bağlayırsınız. Bükdüyüz, bu hazırdır. Çox adam ilan balığı sözü gələndə qulağa biraz yemək istəmirlər. Amma əslinə, balıqların içində bəlkə də ən dadlı balıqdır. Ən yağlı balıqdır, bax, onu deyim. Mən açığı heç vaxtda onu yeməmişdim. Mənim dostum Miri, Mir Möhsün, bax, burada olanda qəşən bir ilan balığını burada bişirmişdi, qızartmışdı. Mən, bax, onda ilk dəfə yedim onu, çox xoşuma da gəldi. Bəlkə də Miri onu qəşən bişirmişdi, ona görə yoxsa necə. Mən ilk dəfə idi, bax, onda ilan balığını yedim. Çox da xoşuma gəldi, yadınıza gəldi, hətta israr edirdim onu yemək barəsində. Amma çox qəşən idi. Suşilərimizi doğrayırıq. Bu suşi də eynən bayaq dediyimin içliyindəndir. Sadəcə bunun üstündə avokadodur və dəniz yosunu olacaq, hə? Üstü tabiko, uçan balığın ikrası. Uçan balığın ikrası olacaq burada. Bir də, dedin, deyilsən mayonez o. Yapon mayonez. Yapon mayonezindən. Yaponlarla Kitayların hazırladığı suşi də fərq var? Bəli. Nə fərqlər var onların? Onun pükülmə qaydası. Sonram, hə, bir də bizim izləyicilərimiz necə günlərə, bir də dinə, hə, bildim hansından danışırsan. Deməli, bax, yuxarıdan belə bir sual verirlər ki, suşiləri, deyir, adlarına görə dəyişirlər. Var, deyir, düyüsü üstə olan, var, içəridə qalan.
Bunlar deyir ona görə adlarından dəyişir. Günlər deyirsə sən gündə suşi yeyirsən ha. Hot roll. Hə. İsti rollar, bişmiş rollar gedir. İsti rollar bir yox. Bax necə bir dedinə California maki. California yunu bax bunlara görə, adlarına görə. Makilər var. Makilər, hə. O klassik rollardır da, makilər. Aha. Ancaq o xüsusi dadlarına görə. Dadlarına görə. Dadlarına görə fərqlənir. Yaxşı. Deməli bu da fokusa görə də kimi. Aha. Onların içinə məsəl üçün. Günlər belə suallar verirsən ki, şeyin yoxdursun. Deməli, bax, pomidorun suyu çəkilir. Bax, pomidorumun qəşən, bax, burada suyu çəkilsin. Hələ yox, Hələ ki, bax, bunun yağını əlavə etməyin vaxtı deyil. Hələ ki, yağının əlavə etməyin vaxtı deyil. Yağı o vaxt əlavə eləyirlər ki, bunun üstündə, bax, bu köpüklər var, bu köpüklər olmasın. Pomidor biraz suyunu çəksin, ondan sonra yağı əlavə edirəm, şən bunu orada qızardıram, biraz duzunu əlavə edirəm istiyotu, biraz da həmin o duzdan yumurtaya qatıram bunun üstünə və əla, ləzzət. Deməli, bunlar hazır olsun və hansı yağdan onları əlavə edəcəm? Bax, deyərəm bu dəqiqə. Bayağı Fazil də bax, bundan istifadə elədi. Bizim baş sponsorumuz kərə ətirli, kərə ləzzətli, bax, bu möcüzə yağlarından, 100% təbii bitki yağlarından hazırlanmış. Əsl kərə ləzzətinlə yeməklərimizi hazırlayan bax bu möcüzə yağlarına təşəkkür edirik. Qarğıdalı yağının orqanizmə faydası çoxdur. Qarğıdalı yağının faydalarından nələr var? Gəlin bax bir-bir sizin üçün sadalayım. Mədə bağırsaq üçün faydalıdır. Tutumlu və rəngi yaxşıdır. Köp və mədə qıcqırması verməz. Xoşa gəlməz qoxusu yoxdur. Vitaminləri çoxdur. Xolesterolu yoxdur. Təşəkkürlər bizim baş sponsorumuz möcüzə yağlarına və bizim özəl sponsorumuz var ki, bizim dostumuz Özgür Şef. Özgür Şef artıq Bakıdadır və özünün özəl bir restoranını artıq sizin üçün açıb və o restoranda da hər birinizi gözləyir. Artıq Özgür Şef Bakıda və niyə Özgür Şef? Çünki mətbəxində xarici heç bir məhsulun girməsinə icazə vermir. Ətindən tutmuş sosuna qədər hər şey öz istehsalıdır. Çünki bütün ət yeməkləri özünə məxsus texnologiya ilə və heç bir əlavə qatqıdan istifadə olunmadan hazırlanır. Çünki özü kimi əti tanıyan və sevən yoxdur. Təşəkkürlər Özgür Şefə. Özgür Şef harada yerləşir? Bakıda Nobel Prospekti 15-də. Megafon AVM-in 2-ci mərtəbəsində. Telefon nömrələri 050-335-10-00-dır. Zəng edirsiniz, yerinizi əvvəlcədən qəşəng sifariş edirsiniz. Gəlin sizə bir məsləhət verim də. Bax, yer sifariş edəndə zəng eləyirsiniz, deyirsiniz ki, Ağa Kərim usta harada əyləşmişdir, bax oran istəyirəm. Çox gözəl yerdir ya oran, çox möhtəşəm bir yerdir. Restorana girirsən, girişdən girəndə düz baxıb sağ tərəfdə tam kənarda. Ən gözəl yer bax mənim üçün oradır. Gedin bax orada əyləşin, həm mənzərə gözəldir, yeməklərin ləzzətinə də söz ola bilməz. Təşəkkürlər Özgür Şef. Təşəkkürlər bütün məhsulları yüksək keyfiyyətdə olan, amma aşağı qiymətə satılan Obamarketə. Obamarketə satılan məhsullar birbaşa istehsalçılardan alınaraq istehlakçılara təqdim olunur. Buna görə də məhsul qiymətinin üzərinə aşağıdakı xərclər əlavə olunmur. Birincisi, distribütor şirkətləri xərci var ki, onlar əlavə olunmur. Bundan başqa Obamarket sürücü yoxdur. Bax, sürücü birbaşa istehsalçılar gətirir çatdırır Obamarketə. Mal qəbulçusu, promotor, sonra ekspeditor, marka menedjeri, marka müdürü, saxlama ambar xərci, yenidən marketlərə paylanma xərci və s. Bir sözlə, bax, bunlarda əlavə heç bir xərc olmadığına görə Obamarketdəki məhsullar aşağı qiymətə olur və heç bir brend məhsuldan da istifadə edirlər brend məhsulda. Amma brend məhsulun həmin o brend adından, brend markasından istifadə etmirlər. Təşəkkür edirik Obamarketə. Təşəkkürlər ləzzət toyuqlarına, Naxçıvanda istehsal olunmuş, xüsusi nəzarətlə bəslənmiş bax bu ləzzət toyuqları var ki, ləzzət toyuqlarının hər bir hissəsini ayrı-ayrılıqda qablaşdırma şəklində marketlərdən əldə edə bilərsiniz. Hansı marketlərdən? Favorit, Spar və Araz supermarketlərindən. Təşəkkürlər ləzzət toyuqlarına və təşəkkürlər bax bu gözəl pomidorlar üçün. Əsl yay ləzzətini
bax bizim üçün hər zaman hazır edən bax bu. Əlbəttə ki, Gülnarə, bax bu yağla bunun dadı bambaşqa olur. Bizim tarlaya təşəkkür edirəm. Soyulmuş, doğranmış pomidorlarına görə təşəkkür edirəm bizim tarlaya. Üstünə bir duz. Aa, mənim ədviyyatlarım var burada. Mən ədviyyatlarımı soyducuda saxlayıram. Gülnarə əlindən gizlədirəm. Studiyanıza alovdan istifadə eləmək olar. Necə? Alovdan. Bəli, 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 bəli. Çəkirlər, eləyir. Buyur, buyur, Fazil, başla. Fazil, o nədir, yandırırsan, niyə görə yandırırsan o? Özünü yaxşı yapalım, buyur. Dondurulmuş balıqdır. Aha. Yandırmaqla həm mikrobların... Öldürürəm. Həm də pişirirəm üstünü. Aha. Bir də... Bəh, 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 rəngi də bağırdıq. Yavaş-yavaş bozarır. Bu artıq demək olar ki, pişdi. Hə, Fazil? Bu artıq demək olar ki, pişdi və Fazil onu... Wow! Bəh, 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 bəh. Bircə mətbəxi yandırma. Bircə bax, mətbəxi yandırma. Sonra Cavid deyəcək ki, mən öz restoranımızın mətbəxini köçürdürəm sənin üçün bax bura. Cavidə bax, buradan təşəkkür edirəm. Bugünkü bax, gün üçün. Bax, bunu təşkil etdiyi üçün bizim üçün. Bizim üçün, bax, burada suşilərin hər bir üslubda necə təqdim olunmasını, onların necə hazırlanmasını, bax, bunu bizim üçün təşkil etdi bugün və bugün də sizə, bax, biz bunların hər birini nümayiş etdiririk. Deməli, suşilər necə hazırlandı, bir-bir bunlardan danışaq. Artıq demişəm, sizlə gedənləri... Çünki izləyicilərimiz ola bilər, kimsə onu İndi qaşıtsın, nəyəsə izləməsin. İndi dekor verib üstün bəzəyəcəm. Aha. Çox gözəldir və icazəndə... Onları fərqləndirən. Yaşıl... Mən... Yaşıl əcdaha. İçində tempurada pişmiş salmın balığı, xiyar, krem pendir, üstündə avokado, yapon mayonesi, bir də uçan balığın ikrası. Qara əcdaha, içində tempurada pişmiş krivetka, Pendir, xiyar, üstü ilan balığı, yapon mayonesi, öz qara sosum və küncüd. Qara sos ekskluziv sosdur. Bəli. Həm deyim, daha hazırdır. İndi Fazil, dinlən görüm. Mən o suşilərin birinci hansından başlayayım. Necə Cavi? Hansından? Elə hamısı ləzzətlidir. Bax da, indi gör hansını istəyəm. Birinci istəyəm yanmışdı, hələ baxmayayım. Bir dəqiqə. Yaxşı, hələ baxmıram. Üzərinə yapon mayonesindən də əlavə etdi. Və bizim, ümumiyyətlə, Xəzər komandamızda suşini sevməyən bir kəs yoxdur. Bir nəfər varsa, o da Gülnarədir. Ona görə ki, hər gün yer ürəyini vırıb artıq. Hə. Və bugün, bax, bu suşilərdən... Əhdəşəm şəkildə, bax, burada nə qədər desəz hazırlanacaq, nə qədər olacaq burada. Çünki bunların hazırlanması Fazilin əlində 2 dəqiqəli bir işdir. Mən inşallah, bax, gəlirəm birbaşa sizin yanınıza restorana. Orada bu restorana, bu suşiləri qəşən əyləşərək nuş eləyəcəm hər birini. Çünki suşinin özünün bir yirmə qaydası var ki... Mən buna əminəm. Mütləq. Ki, siz dadına baxandan sonra... Da Xəzərdən hamı gəlir ora məndən başqa. Baxa. Yəni, bax, bu söz səhərdən mənə tutub acabı. Məndən başqa Xəzərdən hamı gəlib ora. Amma mən hələ ki dəvət almam. Pələn də gəlib həqiqəyə. Oho! Siz bu suşilərin dadına baxandan sonra baxaq görək, başqa haradasa suşi yiyə biləcəksiniz. Hə.
Deməli, bir də təkrar eləmək istəyirəm suşilərin hazırlanma qaydasında olan incəlikləri. Suşinin düyüsü necə adlanırdı? Çox düyü növü var. Ən yaxşıları Nishiki və Shinaki. Nishiki və Shinaki? Shinaki. Nishiki və Shinaki. Bax bu növlərindən. Nishiki və Hitamaya. Nishiki və? Hitamaya. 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 Ən təmiz Japon düyüləri. Daha pişiriləcək. Və bunlardan yenə də bax, əlavə, yenidən bir də hazırlayacaq. Fazil burada yenidən bir də onları təkrar-təkrar göstərəcək. Hələ bizim, rəngli. Aha, yuxarıdan bax. Deyirlər ki, o rəngli düyülər nə oldu? Rəngli düyülərdən göy qurşağı hazırlanmalıydı. Axı, biz onu tez görmək istəyirik və bilək ki, restorana gələndə, biz onu sifariş eləyəndə o göy qurşağı suşisi hansı formada olacaq? Bəlkə biz oraya gələndə bizi aldatdılar göy qurşağı adı ilə. Başqa bir şey verdilər. Ola bilər, Cavid, elə bir şey. Heç ola bilməz. Mümkün deyil elə bir şey. Deməli, düydən danışırdım. Düyünü aldız. Nishiki və Hitamaya. Nishiki və Hitamaya düyülərindən alırsınız. Ən fərqli düyülər. O növüdür. Necə? Ən fərqli düyülərdir. Ən fərqli düyülərdir. Və bunlardan aldınız, qəşəng istifadə edirsiniz, qəşəng yuyursunuz Hitamaya. Hitamaya düyüsündən. Düzdür, çox suşistlər onu düyünü qurudmağa qoymur, amma mən düyünü qurudmağa daha çox məsləhət. Çox adam qurudmaq. Çox adam qurudmaq. Qurudmaqla qurudmamaqda fərq var. Mən fərqi bilirəm. Nə fərqi var? Bandoş olsun da şir saxladı yoxdur. Bişməsində. Əli. Aha. Əsas odur ki, bişməsində fərqlər var və düyünü qəşən yuyursuz. Düyünü yuyandan sonra... Düyünün şişməsində fərqi var. Düyünün şişməsində də hətta fərq var. Yuyandan sonra qurudan da... Bəli. Aha. Yuyandan sonra deməli mütləq qurudursuz onu. Qurudandan sonra onun üstünə bir barmaq çıxana qədər, yoxsa iki barmaq su? Bir barmaq. Bir barmaq sadəcə nə qədər çəkidədir düyü, o qədər də su. Aha, su nə... Düyü nə qədərsə, misal üçün, 1 kg düyüdürsə, 1 litr su olmalıdır. 1 litr su, bəli. O qazanın həcmindən asılı deyil də? Aslıdır qazanın... Belə pişirmək. Həcmi var da, yəni böyük qazanda ola bilər, dar qazanda ola bilər. Adi, əgər multivarkada, xüsusi düyü aparatında düyünü pişirmirsinizsə, onda... Həcmə diqqət edilmək lazımdır. Bir barmaq yarım su. Bir barmaq yarım su üstə çıxmalı. Əgər multivarkada pişirirsinizsə, ya sırf düyü aparatında... Bir kilo düyüyə 1 litr su. 1 kilo düyüyə 1 litr su əlavə edirsiniz və bunu qəşən rahat pişirirsiniz. Təxminən pişmə vaxtı nə qədər tutur? 50-55 dəqiqə. Az otda? 50-55 dəqiqə. Zəif otda? Zəif otda pişirir onu. Yəni... Orta. Orta. Aha. Çox nə zəif, nə yüksək otda pişirmirik. Orta otda onu pişirirsiniz. 50 dəqiqəyə təxminən hazır olur. Pişirdiyiniz müddət ərzində qarışdırmaq lazımdır ki, yapışmasın. Yoxsa qarışdırmağa ehtiyac yoxdur? Yox, qarışmağa ehtiyac yox. Qarışdırmırsınız, qətiyyən qarışdırmırsınız. Ancaq düyü pişəndən sonra sirkəsini vurub, bir az çox qarışdırmağız məsələyə. Onda sirkə daha çox hopur. İndi mən bunların da adına bir-bir baxıram. Sən də bizim üçün qəşən orada göy qurşağını hazırlayırsan. Bu da qovrulmuş küncüddür. Bəli. Bundan mən birinci götürüyüm. Bu mənə çox maraqlı gəldi. Və soyası ilə birlikdə bunların gözü qaldı. Dediyim kimi var. Çox gözəldir. Ümumiyyətlə, pişmiş balığın vaxtımız çox azdır. Tez o rəngli göy qurşağı ilə olanı da hazırlayaq. Çünki vaxtımıza çox az qalıb. Mən keçirəm bir kənara. Sonu qəşən hazırla. Deməli, bax, heç obisinə inanırsa hələ ki, keçmək istəmirəm dadına baxmaq. Çünki bu mənim çox xoşuma gəldi. Və elə bax, bu solsuzda əladım. Mən sizi inandırım ki, onların hamısı çox tatlı. İndi hamısına baxacaq.
Sanki kebab dadlı gəlir həm də. Qrildə bişmiş balığın dadı gəlir. Orada pendirin incə ləzzəti. O qrildə qızarmış balığın dadı. Hərdən də o incə dəniz yosun dadı gəlir. Çox gözəldir. İndi ilan balığı ilə olan dadına baxıram. İlan balığı ilə olanın da içliyi eynən o birinin içliyi kimidir. Burada Philadelphia pendiri, sonra təzə xiyar, dəniz yosunu, sonra düyü, bir də ki, hissə verilmiş ilan balığı. Aferin. Çox gözəldir. Amma mütləqdir ki, suşini yiyəndə orada bir az wasabi-dən. Rolun üstünə qoymağınız daha məsləhət. Rolun üstünə? Bəli. Bəs zəncəfili? Onu rolun, onu da rolun üstünə. Onu da rolundan bildiydi. Bəli. Buyurun. O zaman üstünə. Mən gedirəm. Tez rolları hazır edəm. Vaxta çox az qalıb. Sabah burada Fərhad usta olacaq. Fərhad usta gəlir. Möhtəşəm bir tortlar hazırlayan. Mən demişəm, həmişə bax bunu deyirəm, öz sözümün üstündə də dururam. Fərhaddan o yana mən heç bir tort, şirniyyat hazırlayan, tort ümumiyyətlə hazırlayan, tort nə barədə? Torta hazırlayan çox dostlarımız var, çox gözəl də hazırlayırlar. Möhtəşəm tortlar hazırlayanlar var, amma o tortları bir maket formasında, bir büst formasında hazırlayan mən ikinci şirniyyatçı tanımıram. Sabah inşallah Fərhad gəlir və sabah Fərhad burada makaroni, makaron da deyirlər. Bax, belə bir şirniyyat hazırlayacaq burada bizim üçün. Sabah saatlarımız 12:00-u göstərəndə mən sizə nuş olsun deyəcəm Fərhadla birlikdə. Fərhad, sən Allah, neynirsən elə gecikmə sabah. Vaxtında gəl, biraz tez gəl. Neynirsən elə gecikmə sabah, inşallah gözləyirəm səni. Bir də avokado ilə olan suşin dadına baxıram. Möhtəşəm, çox gözəl. İnstagram səhifəsindən göy qurşağının tam ideal formada görünüşünü bir azdan paylaşacağım və onu necə hazırlayıbsa həmin bax restoranın adından da bizim Fazil onun hazırlama qaydasını yazar sizin üçün. Orada rahatlıqla izləyə bilərsiniz. Təşəkkürlər bütün dostlarımıza. Fazil, təşəkkürlər bugün gəldiyin üçün. Və sabah görüşmək ümidi ilə hələlik.